16 il önce tarixlər bugünü göstərəndə Azərbaycan daha bir terror aktı ilə üz-üzə qaldı. Həmin gün Azərbaycan Dövlət Neft Akademiyasında faciəvi hadisə yaşandı. Akademiyada baş verən terror aktı 12 nəfərin canını aldı. Hazırda elə bizimlə bağlantıda olan Aidə Zərgərli o ərazidən son informasiyaları çatdıracaq, daha doğrusu tarixə yenidən baxış keçirəcək, xatırladacaq bizə və əlbəttə ki, bu hadisə təhlükəsizliklə ilə bağlı məsələlərin gücləndirilməsinin nə qədər vacib olduğunu bizə bir daha xatırlatmış oldu. Aidə, hər vaxtın xeyir olsun. Çinarə, hər vaxtınız xeyir olsun. Hazırki adı ilə Dövlət Neft və Sənaye Universiteti ancaq 2009-cu ildə bura Neft Akademiyası kimi adlanırdı və biz hazırda hadisənin tam baş verdiyi nöqtədəyik ki, 30 aprel tarixində Gürcüstan vətəndaşlı şəxs bu istiqamətdən, girişdən girərək elə tam bu birinci mərtəbədən başlayaraq 6-cı mərtəbəyə qədər əlində avtomatla birlikdə qalxaraq qarşısına kimlər çıxmışdısa, yəni tələbələr olaraq, həmin tələbələrə xəsarətlər yetirmiş, onlar arasında ölənlər, eləcə də yaralananlar olmuşdu ki, 12 nəfər həlak olmuş, 13 nəfər isə müəyyən bədən xəsarətlər almışdı və həmin ildən etibarən onların xatirəsini yad eləmək üçün elə hadisənin başladığı nöqtədə, tam bizim olduğumuz istiqamətdə, birinci mərtəbədə belə bir barelyev 2009-cu il 30 aprel terror qurbanlarının əziz xatirəsinə ithaf olunur deyə barelyev qoyulub. Daha sonra isə digər bu tərəfdə məlumat lövhəsi var ki, həmin məlumat lövhəsində də o dünyasını dəyişmiş, həlak olmuş 12 nəfər, 12 tələbənin adı, soyadı, eləcə də doğum tarixləri qeyd olunub. Onlar arasında görülük professor, kafedra müdürü də var, laboratoriya müdürü, laborant, dosent və digər tələbələr olublar və hər il olduğu kimi bu ildə həmin tələbələrin valideynləri bu universitetə hadisənin baş verdiyi nöqtəyə üst tuturlar və onların xatirəsini yad eləmək üçün belə gül dəstələri də düzürlər. Eyni zamanda universitetin rəhbərliyi tərəfi, kollektivi adından da əklil də qoyulur və həmin hadisədə şübhəli bilinən şəxslərdən bəziləri tutulur, bəzilərinə ömürlük həbs cəzası, birinə isə 11 il azadlıqdan məhrum etmə cəzası verilib və hadisəni törədən Gürcüstan vətəndaşlı şəxs isə 6-cı mərtəbəyə qədər hadisəni törətdikdən sonra elə 6-cı mərtəbədə öz-özünə qəsd etmişdi və bununla bağlı olaraq Daxili İşlər Nazirliyi, eləcə də Baş Prokurorluq tərəfindən cinayət işi açılmış və hadisənin araşdırılması istiqamətində müəyyən işlər aparılmışdı və hadisəni kim təşkil eləmişdisə, erməni əsilli şəxs, Gürcüstanda yaşayan şəxs olmuşdu və onunla bağlı beynəlxalq axtarışlara da verilmişdi. Və hadisədən 16 il ötür, 16 il ötməsinə baxmayaraq Azərbaycan xalqı və bu universitetin tələbələri, eyni zamanda kollektivi və həmin həlak olmuş şəxslərin valideynləri hadisəni unutmur və onların xatirəsini yad edirlər və biz də həmin xatirəni bir daha xatırlatmaq istədik və qısaca olaraq sizə hadisənin necə baş verdiyini, hansı istiqamətdən baş verdiyini xatırlatmağa çalışdıq. Ancaq hələlik deyəcəyim məlumatlar bundan ibarətdir. Çinarə, söz yenidən səndə. Təşəkkürümü bildirirəm Aidə, hadisələrlə bağlı xatırlatma etdiyin üçün.